Bismillah ve salatu ve selamu aleyhi Resulillah, amma ba'd. Sehirbaz, cadugar, münəccim, falçı və baxıcılara getməyin haram olması barəsində. Allah subhanahu taala buyurur ki, Qullə yə'nəm mən fissəməvəti vəl ardil qaybə illallah. De ki, göydə yerdə kim varsa, heç biri Allahdan başqa, göydə və yerdə olanların heç birisi qeybi bilmirlər. Qeybi bilmirlər. Nəml surəsinin 65-ci ayəsi. Peyğəmbər sallallahu əleyhi və səlləmin bəzi zövcələrindən rivayət olunur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir. Kim bir baxıcının yanına gəlib, ondan bir şey barəsində soruşarsa, 40 gün onun namazı qəbul olmaz. Hədisi Müslim rivayət edir. Yəni, mücərrəd soruşarsa, baxıcıdan bir kəlmə, onun 40 gün namazı qəbul olmaz. Əbu Hüreyrə radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve səlləm belə dedi. Kim bir kahinin yanına gələrsə və onun dediklərini təsdiqləyərsə və yaxud kim bir heyzli qadınla əlaqədə olarsa və yaxud kim qadınla arxadan əlaqədə olarsa, artıq Məhəmmədə indiriləndən uzaq olmuşdur. Hədisi Əbu Davud rəvayət edir və Şeyx Albani də buyurur ki, isnadı səhihdir. Ayşə rədiyallahu anha buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə kahinlər barəsində insanlar kahinlər barəsində sual verir. Yəni, bir qisim insanlar kahinlər barəsində Peyğəmbər sallallahu aleyhi və səlləmə sual verir. Kahinlər də yəni sabah nə olacağını iddia edən, bildiklərini iddia edən insanlardır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, heç bir şey, onlar heç bir şey deyirlər. Və deyirlər ki, ya Rasulullah, onlar arada elə vaxt olur ki, elə şeylər barəsində xəbər verirlər ki, o doğru olur, düz çıxır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu kəlmə, yəni onların doğru dediyi bu kəlmə, haqdan olan kəlmədir, hansı ki din həmin kəlməni eşidir mələklərdən və sonra onu kahinə çatdırır, kahinin qulağına çatdırır, öz dostlarına onların kahinə çatdırır və həmin kahində həmin haq, bir dənə haq olan kəlməni çoxlu 100 dənə batil, yalan kəlmə ilə qarışdırıb, insanları bununla aldadır. Hədisi Buxari və Müslim rivayət etmişdir. Həqiqətən qeyb məsələsi, qeyb elə bir şeydir ki, Allah subhanahu taala onu özü üçün məxsuslaşdırıb. Yəni, sırf Allaha məxsuslu qeybi bilmək. Yəni, Allahdan başqa heç kəs qeybi bilmir. Və Allah subhanahu taala xəbər verir ki, Allahdan başqa heç kəs onu bilmir. Nə istəyir, yaxın bir mələk olsun və yaxud heç bir, yaxın bir, göndərilmiş bir peyğəmbər olsun. Yəni, Allahdan başqa heç kəs qeybi bilmir. Və kim qeybi iddia edərsə, qeyb elmini iddia edərsə, artıq o kafir olur. Kahindir. Yəni, kim qeybi iddia edərsə, o kahindir və o yalancıdır. Arada doğru danışsa belə. Arada doğru danışsa belə o yalancıdır. Və kahinlərin yanına getmək, onlardan soruşmağı qadağandır, olmaz, şəriətimizə icazə deyil. Və kim qeyb elmini iddia edərsə, qeyb elmini bildiyini iddia edərsə və yaxud etiqad edərsə ki, hər hansı bir məxluq qeybi bilir Allahdan başqa, hər hansı bir məxluq Allahın yaratdıqları, qeybi bilir və o kafirdir. Nə üçün? Çünki o Quran və sünnəni inkar etmiş olur. Çünki Quranda Allah subhanahu taala buyurur ki, Allahdan başqa heç kəs qeybi bilmir. Bu dərsdən bir neçə faydalar götürdük. O faydalardan biri kahinlərin, baxçıların və falçıların yanına getməyin haram olması. Və onlar da o şəxslərdir ki, qeyb elmini iddia edirlər, nə olduğunu, sabah nə başına nə gələcəyini nə edirlər, iddia edirlər və faydalardan da biri odur ki, kahin və baxıcılar ola bilsin ki, bir kəlməni düz desinlər.
Elif Peygamber sallallahu aleyhi ve sellem hədisində var olub ki, yəni cinlərin mələklərdən işitdiyi haqq kəlməni onlar öz kahinlərinə, dostlar olan kahinlərin qulaqlarına atırlar və onlar da həmin kəlməyə 100 dənə yalan qatıb neynirlər? İnsanlara çatdırırlar. Və eləcə də kahinliyə daxildir münəccimlik, ulduzlara baxıb nəyisə xəbər vermək və yaxud ovzun içini oxumaq və yaxud fincana baxmaq, kartla baxmaq, dəminonla baxmaq və yaxud bürclərə baxmaq, qəzetlərdə bürclər çıxırıb, həmin bürclərə baxmaq. Yəni kim qəzetlərdə və yaxud hər hansı bir internet saytında həmin bürcləri oxuyarsa artıq bilsin ki, onun 40 günlə namazı qəbul deyil və təsdiqləyərsə onu artıq nə olar? Kafir olar. Allah spontanadan istəyir ki, bizə işitib faydalanlardan istəyir. Və sənəm aleyküm, Allah bir İhlasla.com saytı tərəfindən təqdim olundu.